Salih axırda deyir, qanlar qaynar qanımız. Vətən uğrunda ola min kərə qurban canımız. Gərək istiqlal ola Güney Azərbaycanımız. Geçenlerde İran adlanan ölkənin muzdurlarından, böyük başlarından birisi Firuzabadı diye həddini aşıb ve başından yeçə danışmışdı. Biz elbette Güney Azərbaycan İstiqlal Partiyası olarak hemen hemen o beyanatını yayılmasından bir neçə saat geçməmişdi belə. Bəyanat verib və xəbərdarlıq verdik. Bəyanatında adı Hüşdar bir Sərani rejimi Fars və Amarbaş bir milleti Türkçe Azərbaycan. Ki Fars işgalçıları bunu bilməlidirlər ki Azərbaycana heç zaman sizin əliniz çatmayacaq. Azərbaycana hər hansı bir Azərbaycanın əleyhinə hərəkət Azərbaycanda deyil, Tehranda sərqub olacaq bizim əlimizlə. Güney Azərbaycan tüylərinin əliyinə, Güney Azərbaycan bozqutlarının əliyinə, Güney Azərbaycan istiqlalçılarının əliyinə. Və burada da gördük ki, yenə də bir sərə o İrançılar necə fərəhlənirdilər ki, Firuzabadı Azərbaycanı aran deyir, Azərbaycan dövlətinə üçün onların xoşuna gəlir. İranın bütövlüyü, İranın ərazisinin qorunması, bunların şuarıdır, federalistlərin şuarıdır da. Onlar Azərbaycanı ilə İranın bir parçası görürlər. Bu ona görə də heç bir reaksiya görmədik bunlardan. Firuzabadı Təbriz öz başına danışmır. O hakimiyyətin sözünü deyir. Və burada bütün Azərbaycanın millətinə savaş elan olunur. Bütün Azərbaycana. Və biz daha əvvəllərdə demişdik ki, İran sadəcə bizim cənazəmizin üstündən geçdikdən sonradır ki Azərbaycan əli çata bilər. Bu həqiqətdə də belə olmalıdır, olacaqdır. Yəni eləyə bilməyəcəklər. Onlar nə ki bizim üstümüzdən geçə bilməzlər, bəlkə biz onları Tehranda, Kermanda, İsfahanda elə xəfəli bir vəziyyətə salacaq ki, heç ömür boyu da ayağa qalxa bilməsinlər. Bir daha da hakimiyyət iddiası eləyə bilməsinlər. Onlar ki İranda haqlarımızın təmin olunmasını vədə verirlər. İranda rəsmi və qanuni işlərlə, dövlətə müraciətlə, mədəni və dinc yollarla, güya ki biz qeyri-dinc yolları intihab eləmişik. İran hakimiyyətinin içində hüquqların təmin olmasını vədə edənlər, İranda demokrasi istəyənlər, İranın mahiyyətinin nə olduğunu bilsinlər. İran hələ ən zəif zamanındadır qonşularına bu qədər müdaxilə eləməkdədir. Bəhreyndə, İraqda, Əfqanistanda və bugün Azərbaycanda açıq-çaxsına meydan oxuyur. Əgər bu İran nüvə silahına əl tapmış olsa, daha deməz ki, Azərbaycana gedəcəm. Ölə gecənin gedər və işgal eləyər. İş xəbər vermədən.
veya Bahreyn'e veya başka memlekete. Bəs onlar ki İran'da demokrasi, İran ərazisini qorumaq üçün çabalayırlar, çaba göstərirlər, Azərbaycan hərəkatını yumuşatmaqla İrana zaman qazandırırlar ki, nüvə silahını tapsınlar. Baxın, görün ki, arxada nə böyük xəyanət edirlər bəşəriyyətə. Yəni, biz biraz yumuşanaq, biraz yavaş da bəşə, xiyavana çıxmayaq, təzahürat eləməyək, bu dövlətin planlarını bir-birinə vurmayaq. Orada reform olacaqdı, məsələn, Musavi gələcəkdi, Kərrubi gələcəkdi, yəni bunlardan daha faşisti gələcəkdi. O zaman atom bombası da əlində, Azərbaycanı da, Qazaxıstanı da, Türkmənistanı da və istədiyi yeri işgal eləyə biləcək. Baxın, Gürcistana Rusiya gəldi, Gürcistanın ərazisini girdi, yarısını işgal elədi və bağımsız dövlət elədi. Heç kəs də bir söz deyə bilmədi. Niyə? Çünki atom silahına malik bir ölkədir. Əgər Gürcistanın da belə bir silahı olsaydı, Rusiya girə bilməzdi. İndi Rusiya girəndə Avropa niyə bir söz demədi? Çünki Avropa dünya savaşına hazır deyil, istəməz. Gürcistanın yarısı dağılır, dağılsın cəhənnəmə. İran da əgər öcü bir gücə çevrilirsə, yəni atom gücünə çevrilirsə, daha o zaman Firuzabadı kimilər çıxıb televizyonda və ya ruznamədə mesaj verməz. O zaman görürsən ki, nüvə müşəhlərini tuşluyubdur Bakıya və ya tuşluyubdur Ankara'ya, ya tuşluyubdur hər hansı bir qonşuya. İran adlanan ölkənin bütün qonşuları bunu bilməlidir. Ərəb məmləkətləri, Ərəb xəlicinin ətrafında oturanlar, Pakistan, Əfqanistan, İraq, Türkiyə, Azərbaycan, Türkmənistan, hamısı bilməlidir. Bu hələ heç bir gücə malik deyil, hələ özünü, öz hakimiyyətini saxlaya bilmir, yəni öz şəhərlərində hükumət eləyə bilmir, işqalı olan yerlərdə hükumət eləyə bilmir. Başqa məmləkətlərə iddiası vardır. İndi o silaha əl tapsa, kəsinliklə böyük fəlakət, böyük faciə bu məmləkətləri gözləyir. Və burada bizə düşən nədir? Biz Güney Azərbaycana, Güney Azərbaycan köylərinə İran hakimiyyətini bu silaha yetişmədən əvvəl dağıtmalıyıq, İranı dağıtmalıyıq və Azərbaycan dövlətini qurmalıyıq. Azərbaycan Cumhuriyyətini qurmalıyıq. Güney Azərbaycan Cumhuriyyətini və bütöv Azərbaycan birliyini yaratmağa. İran adlanan ölkə durduğu sürəcdə bu təhdidlər var. Bəşəriyyətə qarşı bu təhdidlər var və davam edəcək. Çünki bu siyasi coğrafiya zülm üzərə, baskı üzərə, qətlam üzərə bombardıman üzərinə qurulub və belərə davam edəcək. İşqalçılıq üzərinə qurulub və qaldığı sürəcdə də belə də davam edəcəkdir. Firuzabadının və onun başçılarının, böyüklərinin qulağına yetişdirmək istəyirik ki, açın qulağınızı, eşidin və açın gözünüzü, bizi görün. Siz bizi qarşınızda bulacaqsınız. Əlbəttə ki, bu durumda İran Azərbaycana hər hansı bir sözdə, iddiadan artıq bir şey eləyə bilməz. Çünki Azərbaycana, özəlliklə də Azərbaycanla uğraşdığı üçün İranın məhv olması, parçalanması və bağımsız Azərbaycanın qurulması gündür. Bunu İran siyasiləri bilir. Amma Firuzabadı kimi cahil çobanları şirkətiblə qoyublu ordu başına, onlar təbii ki, anlamır. Ki, Azərbaycan Bəlucistan deyil. Azərbaycan Ahvaz deyil. Azərbaycan Kürdistan deyil. Azərbaycan Azərbaycanlı.
Azərbaycanla uğraşarsansa 35 milyon Güney Azərbaycan Tehran'da seni xəfəliyə. Tehran bugün Azərbaycanın en büyük şehirlerindendir Güney Azərbaycan. Biz Tehran'da xəfəliyəcək. Qoymayacaq ki, oradan çıksınlar. Tancıları, topları, her bir şeylerini orada alıp öz üzlerine çevirip Kerman'a doğru gidecek ve Kerman'ın tərəfəcəsinin o Kəbirlud'da ne işliyorlar görsünler. Bizim topraklarımızda ne bir uçakları geçe bilər, ne bir tancıları geçe bilər, ne bir əsgərləri geçe bilər. Geçdiyi təqdirde bütün Azərbaycanlıya vəzifədir. Dırnağı ilə, daşınan, kəssəyinə, əlində olan her bir vəsilə ilə durdursun. Vur kəlləsindən əsgərini, qoy düşsün yerə silahını götürənlər. Mənim toprağımdan geçib mənim qardaşımın üzərinə silah çəkən mən nəzarət eləyə bilmərəm. Tanklarını durdurup, her bir şeyini durdurup, elinden alıp ve elbette ki orduda kahraman tüyler bu meseleye dikkatini nezaret edirlər. Sipahda, bəsicde, bozgutlar bu meseleye nezaret edirlər. Ve zamanı geldikte ne edeceklerini ne edileceğini onlar bilirler, edecekler ve milletimize de destekçi olacaklar. O yüzden İran'ın bu hede korkusu, Azerbaycan'a karşı hede korkusu aslında biraz özünü subahtı kimin göstermeye çalışmaqdır. Yani o mesele qəbihdir, biri hürüyürdü, dediler niye hürüyürsən, dedi qorxuduram. Bəs quyruğun niyetidir, deyə qorxuram. O da qorxusundan, Güney Azərbaycan Milli Hərəkatından vəhşətdə olan İran hakimiyyəti Azərbaycana hələ qorxu gedir. Belə cüman edir ki, bəlkə məsələn bu hərəkəti dəstəkləyən və ya bunu yaradan Azərbaycandır. Bəlkə məsələn Azərbaycanın himayətlərini bu hərəkətdən keçə bilər. Bu iddianı. Bir halda ki, Güney Azərbaycan Milli Azadlıq Hərəkatı öz iradəsinə heç bir himayədən asılı olmayaraq başlamışdı, öz iradəsi ilə başlamışdı və devam edəcəkdir. Əslində Azərbaycan dövləti istəsə də istəməsə də onun müdafiəçi üçün Güney Azərbaycan Milli Hərəkatının böyük məsuliyyəti vardır, böyük vəzifəsi vardır. Bunu istər Azərbaycan dövləti qəbul eləsin və ya eləməz. Azərbaycan dövlətçiliyi təhlükəyə düşən bir an ona hər hansı bir xətər gələndə biz sinəmizi sipər eləyəcək Güney Azərbaycan. Çünki o bizim dövlətimizdir. O 35 milyon, 40 milyon, 50 milyon Azərbaycanın yəni 9 milyon qüzeydə, 35 milyon güneydə və 5 milyon yurt dışında ətrafda yaşayan Azərbaycanlıların dövlətidir. Və onu qorumaq da bizə düşər. Biz Azərbaycan millətini, bütün Azərbaycanlıları, Fars işğalçıları bunu bilsin ki, biz durduğumuz sürəcdə, biz yaşadığımız sürəcdə, biz nəfəs çəkdiyimiz sürəcdə Azərbaycana qarşı hər hansı bir addım ata bilməzsiniz və bunun cavabı sizi Tehranda və İsfahanda, Şirazda xəfələmək olar. Buna da gördük ki, İrançılar necə yerlənirdilər. Özəlliklə də bizim federalçılarımız İstiqlalçılara necə poz verirdilər, gördünüz Azərbaycanlı Əliyofu necə yerində oturtdu, daş düşdüm başınıza. Farsın əli ilə qardaşına təhdid oxuyur, meydan oxuyur. Belə arsız insanlar, belə vətənsiz, kimliksiz, milliyyətsiz insanlar. Adını da qoy, demokratam, adını da qoy, federalam. İranda demokrasi axtarıram,
İran'da federalizm haklarından vesaire vesaire. Ama bütün milletçiler bu meselenin, yani İran ordu başkanının iddialarına karşı münasebetlerini koydu, bildirdi ve kesin olarak da hazırdılar ki her an bu hakimiyetin cevabını versinler. Fars hakimiyeti o kadar kuduruptu ki meydan okur bizim devletimize. Belki zahirde Azerbaycan 8 milyonluk, 9 milyonluk bir devlet görünüyor. Ama Azerbaycan ondan çok çok büyüktü. Azerbaycan o kadar büyüktür ki Qum, Kerman, İsfahan bunlara kadar uzanıbdır. Yani savaş meydanı Kerman olacak, İsfahan olacak, Tehran olacak, Qum olacak. Hiç bu taraflara gelmeyecektir. Ona göre de milletimizi daha dikkatli olmağa, herhangi bir hərbi nəql intiqalat olursa dərhal xəbər vermələrinə, film çəkmələrinə, əgər Azərbaycan ərazisində və ya Azərbaycana doğru, yəni Güney Azərbaycana doğru bir ordu dəyişməsi axını varsa, qərargahlar yaradılırsa, yaradılmaqdadırsa, hər hansı bir şübhəli bir şey varsa, onları dəqiq raport eləsinlər və təbii ki, millətimizin iradəsi ilə onların hamısı geri oturmağa məcbur olunacaqdır. Salih axırda deyir, qanlar qaynar qanımız. Vətən uğrunda ola min kərə qurban canımız. Gərək istiqlal ola Güney Azərbaycanımız. Qalq ayağa qoçaq, qanlar qanılmalı. Al silahın yola düş, istiqlal almalı. Qalq ayağa qoçaq, qanlar qanılmalı. Al silahın I'm